Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev, 1-ci xanım Mehriban Əliyeva, qızları Leyla Əliyeva, Cəbrayıl və Zəngilan rayonlarında olublar. Zəngilan rayonunun təbiəti çox gözəldir. Yaşıl dağlar, meşələr, çaylar, cənnət kimi bir yerdir. Və Zəngilanı bir cənnətə çevirəcək. Çaydır. Güzel çay. Okçu çay olmalıdır. Okçu çay, basit çay. Onu biz dergileştiririk. Burada çok güman ki yarım stansiye inşa edilir. Polis mentegesi. Dokunulmamış təbiət mənzərəsi açılır. Və əsas məsələ odur ki, şəhərlər, kətlər bərpa olunaraq bu təbiətə toxunulmasın. Çox ciddi nəzarət olmalıdır. Uçunar ağaclarıdır. Bəli. Bizim təbiətimizə ziyan vurulmasın. Baxmır ki, ermənilər bizim təbiyyətimizə də qəst elədilər. 54 min hektar meşə zolaqlarını məhv etdilər. Kəsib aparıb sattılar. Ama biz bütün meşeleri bərpa edəcək. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin Cəbrayıl və Zəngilan rayonlarına səfərindən görüntüləri 1-ci Vitse-Prezident Mehriban Əliyeva rəsmi Instagram səhifəsində paylaşıb.